Salam hörmətli izləyicilərimiz, Xırdalanda Düzbaşı Sumqayıt yolunun kənarında sizə möhtəşəm iki otağa düzəlmə mənzil təqdim eləməyə gəlmişik. Mənzilimizin müsahəsi 60 kvadratdır. 7 mərtəbəli liftli binanın 6-cı mərtəbəsində yerləşir. Qəşəng geniş bloku da var mənzilimizin. Hal-hazırda mətbəx hissəsini görürsünüz. Mətbəxi belə birdən ikiyə düzəlmə aldığına görə belə ayrılıb. Sizə mənzilimizin göstərirəm. Yataq otağını, yataq otağından balkona çıxışı. Bu mənzil Bakıda işləyənlər üçün çox gözəl bir variantdır. Çünki 199 nömrəli marşrut düz binanın qarşısından keçib Gənclik metrosunun yanına gedir. Özünüz bilirsiniz ki, marşrutların ayrı xəttləri var. Rahat, yəni ki 15 dəqiqədən sonra bu mənzili alsa siz Bakının düz mərkəzində, mərkəzdən biraz qıraqda olsa 20 yanvara gedib rahat gedib çata bilərsiniz. Hörmətli izləyicilərimiz, qiymət də çox münasibdir. 109 min manatdır. Hörmətli izləyicilərimiz, buyurun gəlin baxın. Kupçalı mənzil ən əsası da satışda çox qalmayacaq. Demək olar ki, 1-2 gün ərzində satılan mənzillərin siyahısına mən bunu daxil eləyirəm. İnşallah ona da satana da xeyir versin. Bu günə bu qədər sağ olun.